Bilirik ki, Dünya Bankı özünü Bilik Bankı adlandırır. Həminə. Bu baxımdan hazırda hansı analitik işləri və ya texniki yardım layihələrini həyata keçirirsiniz? Ölkədə müvafiq siyasətin formalaşdırılmasına və potensialın gücləndirilməsinə dəstək verə biləcək bir neçə layihəni qeyd edə bilərsinizmi? Affect the policy formulation and capacity building in this country. Sure, that's a great question. Um it is a nice opportunity to bring some light to things that may not get seen. Əlbəttə, bu çox yaxşı sualdır. Bəzilərini sizinlə paylaşa bilərəm. Bəlkə eşitmimisiniz və ya izləyicilərimiz bu barədə məlumatlı deyil. Yol hərəkəti və yol qəzalarının insanlara təsirinin sosial iqtisadi tərəflərinə dair araşdırma apardıq. Hökumət 2018-ci ildə 2019-2023-cü illəri əhatə edən yol təhlükəsizliyi ilə bağlı yeni proqram qəbul etdi. Bizim də bu layihənin tərkibində olmaqımız çox xoşdur. Um, from 2019 to 2023, and we've been glad to be able to do this study as part of that program. And it looked at, I mean, we all know um, that road accidents have significant. impacts. Yol qəzalarının ölkə əhalisinə böyük təsirləri var. Amma biz bu məsələyə geniş prizmadan yanaşmışıq. Təsirlər dedikdə məhsuldarlığın itkisi, yəni insanların işə gedə bilməməsi, tibbi xərç, əmlak zərəri, administrativ xərç kimi istiqamətlərə diqqət yetirilmişik. Biz yol qəzaları ilə bağlı 2019-cu il məlumatlarını əsas götürdük. Xərclərin ümumi məbləği illik 1.5 milyard manata bərabər oldu. Bu da ölkənin təkçə yol qəzaları nəticəsində üzləşdiyi maliyyə itkisidir. Mevləq ümumdahili məhsul təxminən iki faiz neberaberde. Bu da öz növbəsində məsələyə daha rasional yanaşma və yol təhlükəsizliyinin təminedir məsələstikametində adamlar atmaqın zərurliyini bildirir. It gives a really strong rationale and uh, and justification to continuing to invest in road safety. Um, and what we see is that it's disproportionate. The impacts are disproportionately bad for for people who are in the poorer parts of of society. So for them. Biz gördük ki, bu hadisələr cəmiyyətin yoxsul təbəqəsi üçün daha böyük təsirlərə səbəb olur. Yəni yol qəzaları onların vəziyyətini daha da ağırlaşdırır. Nəticələr yalnız bir şəxsə deyil, bütün ailə üzvlərinə təsir göstərir. Çünki ailənin əsas gəlir gətirən üzvü qəzaya düşəndə əmək qabiliyyətini itirə bilər və nəticədə ailə gəlir itkisi yaşayır. Bu baxımdan düşünürəm ki, ölkədə yaşayan hər kəs belə bir layihədən faydalanacaq. Məncə, hər kəs özü, valideynləri, uşaqları üçün təhlükəsiz yolların olmasını istəyir. Um, so that's one piece of analysis we've just completed. Um one of the others that I think is really interesting is looking at um Environmental digər maraqlı araşdırma ətraf mühitlə bağlıdır. Bilirik ki, hökumət ətraf mühitin çəkilənməsi, torpaq və su ehtiyatlarının deqradasiyasının qarşısını almaq üçün yaşıl və təmiz ətraf mühitin formalaşdırılmasını hədəfləyir. Beş ildən çoxdur ki, hökumətlə birlikdə ətraf mühitin əlverişli vəziyyətə gətirilməsi istiqamətində çalışırıq. Reallaşdırdığımız ortaq iş yalnızca ərazilərdə sağlam mühitin formalaşdırılması deyil, həm də şəhər ətrafı ərazilərdə inkişafa nail olmaq, iqtisadi artım təmin etmək üçün uğurlu atır. Which not only improves the health potentially of, of people in those areas, but uh, is a good foundation for urban development and for economic growth. So, we recently did um, a study looking specifically at Lake Hojasand. In... Hədəfimiz insanların həm istirahəti, həm yeni iş imkanları əldə etməsi üçün su hövzəsinin təmizlənməsi idi. Araştırma həm də karbon dioksid və istixana qaz emissiyalarının ildə 200 tona qədər azaldılmasını hədəfləyir ki, bu da hamımız üçün çox yaxşıdır. Layihə həm də 400 yeni iş yerinin yaradılmasına, həmçinin göl ətrafında yaşayan insanların gəlirlərinin növbəti 7 il ərzində illik 5-7 faiz aralığında artmasına təkan verə bilər. Burada hər kəs mənfəət əldə edir. Həm ətraf mühit təmizlənir, həm də insanlar bundan faydalanırlar. Biz ətraf mühitlə bağlı bir çox işlər görürük. Bu sadəcə onlardan biridir. so in essence it's a win for everyone right there's the environmental uh, lakes that, that get cleaned but then everybody benefits so we've been doing a lot of work um, in environment as well so that's something we're, we're very excited about Ümumilikdə Azərbaycanda müxtəlif sahələrdə layihələr həyata keçirməyimizə görə çox şadam. Səhiyyə, su təminatı, hansı ki çox vacib məsələdir, maliyyə və bank sektoru ilə bağlı məsələlər və innovasiyalar. Biliyi qavramaqdan, yaratmaqdan, paylaşmaqdan və dünyadakı tərəfdaşlarımıza bu istiqamətdə kömək etməkdən öz fəxr edirik. Bəzən hər hansı bir regionda atılan addımlar başqa bir ölkəyə maraqlı gəlir our clients around the world there may be interesting things happening in other countries other regions that we Biz bu istiqamətdə məlumat mübadiləsini təmin edirik. Yəni Azərbaycanda əldə etdiyimiz bilik başqa bir ölkə üçün faydalı və əhəmiyyətli ola bilər. Bu prosesin davamına ümid edirəm. so is the role we hope to continue playing Müsahibə üçün təşəkkür edirəm.